Salamın aleykum, mən Rəşid Məcidov. Bugündən sizlər ilə yeni bir seriyaya başlayırıq. Seriyamızın adı Geodeziyanın əsasları və kartografiyadır. Videolarımızı hər həftənin bazar ertəsi günü saat 20:00-da kanalımızda izləyə bilərsiniz. İndi isə keçək dərsimizə. İlk olaraq elmin adına nəzər salaq. Geodeziya sözü qədim Yunan mənşəli geodeisia sözündən götürülüb və hərfi mənada yer bölmək və ya yeri hissələrə ayırmaq deməkdir. Lakin bu qədim ad müasir dövrdə bu elmin geniş məzmununu tam ifadə edə bilmir. Müasir geodeziya yerin forma və ölçülərinin təyini, plan, xəritə və profillərin tərtibi, eləcə də müxtəlif mühəndis məsələlərinin həlli ilə əlaqədar yer səthində aparılan ölçmə üsullarından bəhs edən bir elmdir. Bu elm yeri bütövlükdə və onun ayrı-ayrı hissələrini həndəsi nöqteyi nəzərdən öyrənir. Müasir geodeziya elmi qarşısına qoyduğu məsələlərin xarakterinə görə bir neçə sərbəst hissəyə bölünür. Bunlar ali geodeziya, topografiya, kartografiya, mühəndis geodeziyası və kosmik geodeziyadır. Gəlin bu bölmələrin hər birinin funksiyasına qısaca nəzər salaq. Ali geodeziya bu elmin ən fundamental sahəsidir. Onun əsas vəzifəsi yerin xarici gravitasiya sahəsini, yerin dəqiq formasını və ölçülərini təyin etməkdir. Eyni zamanda yer qabığının zamanla baş verən üfüqi və şaquli hərəkətlərini öyrənmək, həmçinin dövlət geodeziya istinad məntəqələri şəbəkəsini yaratmaq da ali geodeziyanın predmetinə daxildir. Bu sahə yeri bütövlükdə və onun ayrı-ayrı hissələrini həndəsi nöqteyi nəzərdən öyrənir. Növbəti sahə topografiyadır. Topos yer, grafos yazıram deməkdir. Topografiya yerin fiziki səthini və onun üzərindəki obyektləri həndəsi cəhətdən öyrənərək plan və xəritələrin tərtib edilməsi ilə məşğul olur. Ali geodeziyadan fərqli olaraq topografiya kiçik ərazilərdə yerin əyriliyini nəzərə almadan səthi düz müstəvi kimi qəbul edərək planalma işlərini həyata keçirir. Mühəndis geodeziyası xalq təsərrüfatının müxtəlif sahələrində tətbiq olunur. Bu sahə təbii ehtiyatların mənimsənilməsi, mülki, sənaye, hərbi və hidrotexniki obyektlərin layihələndirilməsi, tikintisi və istismarı zamanı yerinə yetirilən geodeziya işlərinin üsul və metodlarından bəhs edən bir elmdir. Məsələn, tunellərin, yolların və kanalların çəkilməsində mühəndis geodeziyası həlledici rol oynayır. Kartografiya, coğrafi xəritələr və digər kartoqrafik əsərlər, onların xüsusiyyətləri, yaradılması və istifadə olunması üsulları haqqında elmdir. Kartografiyanı haqlı olaraq coğrafiya elminin görən gözü və izah edən ikinci dili adlandırırlar. Bu sahəyə xəritəşünaslıq, riyazi kartografiya və rəqəmsal xəritələrin tərtibi daxildir. Geodeziyanın tarixi çox qədimdir. Hələ eramızdan əvvəl 3-cü əsrdə İskəndəriyyəli alim Eratosfen elmə geodeziya terminini gətirmiş və yerin radiusunu ilk dəfə elmi şəkildə hesablamışdı. O, İskəndəriyyə və Sienna şəhərləri arasındakı məsafəni və günəş şüalarının düşmə bucağını ölçərək yerin çevrəsinin uzunluğunu təyin etmişdi. Bu, həmin dövr üçün inanılmaz bir dəqiqlik idi. Müasir dövrdə isə geodeziya və kartografiya kosmik texnologiyalarla inteqrasiya olunub. Aerokosmik metodlar və süni peyklər vasitəsilə alınan məlumatlar rəqəmsal xəritələrin yaradılması və yerin daha dəqiq öyrənilməsinə imkan verir. Artıq ənənəvi üsullarla yanaşı GPS texnologiyaları və rəqəmsal fotoqrametriya elmin ayrılmaz hissəsinə çevrilib. Dəyərli izləyicilər, bugünlük bu qədər. Geodeziya elminin dərinliklərinə səyahətimiz növbəti dərslərdə davam edəcək. Videonu bəyəndinizsə, kanala abunə olmağı, yeni dərslərdən xəbərdar olmaq üçün bildirimləri açmağı və fikirlərinizi rəy bölməsində yazmağı unutmayın. Nəzərinizə çatdırım ki, bu videodakı səsləndirmə süni intellekt vasitəsilə hazırlanmışdır. Sağ olun, gələn bazar ertəsi görüşənədək.